إن الحمد لله نحمده ونستعينه ونستغفره ونعوذ بالله من شرور أنفسنا ومن سيئات أعمالنا من يهده الله فلا مضل له ومن يضلل فلا هادي له وأشهد أن لا إله إلا الله وحده لا شريك له وأشهد أن محمدا عبده ورسوله أرسله يا أيها الذين آمنوا اتقوا الله حق تقاته ولا تموتن إلا وأنتم مسلمون يا أيها الناس اتقوا ربكم الذي خلقكم من نفس واحدة وخلق منها زوجها وبث منهما رجالا كثيرا ونساء واتقوا الله الذي تساءلون به والأرحام إن الله كان عليكم رقيبا يا أيها الذين آمنوا اتقوا الله وقولوا قولا سديدا يصلح لكم أعمالكم ويغفر لكم ذنوبكم ومن يطع الله ورسوله فقد فاز فوزا عظيما أما بعد فإن أصدق الحديث كتاب الله وخير الهدي هدي محمد صلى الله عليه وسلم وشر الأمور محدثاتها وكل محدثة بدعة وكل بدعة ضلالة وكل ضلالة في النار أعاذنا الله من شر الفتنة وشر الضلالة وشر النار رب اشرح لي صدري ويسر لي أمري واحلل عقدة من لساني يفقه قولي اللهم علمنا ما ينفعنا وانفعنا بما علمتنا وزدنا علما Mühterem Müslümanlar, her haftanın birinci günü olduğu kimi bugün de silsilevi menhec derslerimiz devam etmeliydi. Ama ben bugün danışacağımız mevzunu sizin nəzərinizə çatdırmağı özümə borc bildim. Necə demişlər, likulli məqamin məqal, hər yerin özünə xas deyimi vardır. Biz də Ramazan mövsümündən təzə çıxdığımıza, Şəvvala qədəm bastığımıza görə bu barədə həm bizə, həm də sizə faydalı olduğunu Allahdan diləyərək xatırlatmanı özümə borc bildim. Bu mövzunu əslində keçən həftə Şeyx Süleyman Ruheyli Hafizahullah cümə xütbəsində səsləndirdi. Mən də faydanın daha çox olması üçün tərcümə edib səsləndirməyi qərarı aldım. Çünki əgər bu xütbəyə yaxşı qulaq assaq, bizə lazım olan bəzi məsələlərlə yaxından tanış ola bilərik. Allah hər birimizi eşidib faydalananlardan etsin. Əmin. Xütbənin ünvanı Ramazandan sonra nə etməli? Demək, danışılacaq mövzular bu başlıqlar altında olacaq. Danışacağımız mövzu bu başlıqlar altında olacaq. Müslümanın Ramazandan sonra nəfsini hesaba çəkməsi, Allaha dua edərək salih əməllərə yönəlməsi, əməlini puç etməkdən qorxub çəkinməsi, salih əməllər üzərində davamiyyətli olması, az oruclarla müsəlmanın bir illik orucların əcrinə nail olması, Peyğəmbər sallallahu aleyhi ve sellem nə üçün özəlliklə Şəvval ayından 6 gün oruc tutmağı xüsusiləşdirərək rəğbətləndirdi. Ramazandan sonra ardınca dalbadal 6 gün oruc tutmaq şərtdirmi? Kim Ramazandan qəzası varsa, Şəvvaldan 6 gün oruc tutmadan öncə qəzalarını tutması şərtdirmi? Olar mı ki, müsəlman Şəvval ayında tutduğu orucda iki niyyəti bir arada cəm etsin? Həm qaza niyyəti, həm də Şəvval orucu niyyəti. Möhtərəm müsəlmanlar, bir həftə 10 gün öncə mübarək Ramazan ayı ilə vidalaşdınız. Allah-u Teala Ramazanı sizin üçün xeyirli və bərəkətli olanlardan etsin və əzəmətli əcirlərə nail olanlardan etsin. Sizi o ayda olan gecəyə müvəffəq etsin. O elə bir gecə idi ki, onun bərəkəti, xeyri, savabı sizin ömrünüzün hamısından sizə daha xeyirli idi. Elə bir mümin yoxdur ki, o bu mübarək Ramazan ayında az da, çox da olsa çalışmasın. Ey Allahın qulları! Artıq sizlər Allahu Teala ilə əzəmətli mövsümlərdən olan bir mövsümdə ticarət də oldunuz. Həqiqətən, zəkalı tacir, ağıllı tacir ticarət mövsümü başa çatarsa, üç yöndən mühasəbəyə başlayar. Üç tərəfdən
özünü yani muhasebe etmeye başlayar. Birinci, kazancın hasil olup olmaması yönünden. Həqiqətən kazanc elde olunub mu, yoxsa yox mu? Ve beləliklə, ey Allah'ın qulları, ve her bir Ramazan ayını ibadette çalışmakla başa vuran mümine vacibdir ki, o ayda kazandığı kazanca baksın. Yani ola bilər ki, Allahu Teala onun Ramazanda etdiyi ibadetleri kabul etmemesinden qorxsun. Necə ki Allahu Teala buyurur: "Vallazina yu'tuna ma atav ve kulubuhum vajilah ennahum ila rabbihim raciun." Ürəkləri Rəbbinin huzuruna qayıdacaklarından qorxuya düşüb verməli olduqlarını, zəkatı, sədəqəni verənlər. Siddiqin qızı Siddiqə Ayşə radiyallahu anhə bu ayet hakkında Peygamber sallallahu aleyhi ve sellem'den soruşur. وَالَّذ۪ينَ يُؤْتُونَ مَا آتَوْا وَقُلُوبُهُمْ وَجِلَةً. Onlar arak içen ve uğurluk edenlerdir mi diye soruşur. Peygamber sallallahu aleyhi ve sellem cevabında, yok ey Siddiqin kızı, eksine onlar oruç tutan, namaz kılan ve sedege verenlerdir. Onlar ettikleri emellerin kabul olmamasından korkanlardır. Allahu Ekber. Ve Allahu Teala başka bir ayet-i kerimede böyle buyurur: "Ulaika yusari'un fil hayrat ve hum laha sabiqun." Mehz onlar salih emellere, emel etmeye, yaxşı işler görmeye telesenler birbiriyle yarışarlar ve bu işlerde başkalarından önde giderler. Ey Allah'ın kulu, ey Allah'ın qulları, mümin insan qorxusuna əməlinin qəbul olmasını əlavə etməlidir. Nəfsinə olan pis zənninə görə və ona Allahın yanında olana ümid etməli. Rəbbinə qarşı gözəl zəndə olaraq əməlinin qəbul olmasına ümid bəsləməlidir. Çünki Rəbbimiz buyurmuşdur. Necə ki onu bizə Peyğəmbərimiz sallallahu aleyhi və səlləm xəbər vermişdir: "Ənə ində zanni abdi bi." Mən qulumun məni zənnetdiyi kimiyəm. Ey Allahın qulları, mümin insan Ramazandan sonra gərək Ramazanda etdiyi əməllərinə baxsın. Qorxu və ümid içərisində Ramazanda etdiyi əməllərinə baxsın. Və bu da onu Ramazandakı əməllərinin qəbul olması üçün çoxlu dua və itaatini artırmağa sövq edəcəkdir. Çünki Sələf-i Salihin Ramazandan sonra Ramazanda etdikləri əməllərin qəbul olması üçün əzəmətli surətdə dua və itaətlərlə Allaha yönələrdilər. İkinci, ey Allahın qulu, ikinci yön də odur ki, gərək tacir çalışsın ki, qazanclı ticarətdən sonra qazancı tam olaraq əlindən çıxacaq və ya qazancını naqisləşdirəcək, zədələyəcək bir anlaşma etməsin. Çünki Allahu Teala buyurur: "Vələ təkunu kəlləti naqadat qazləhə min bə'di quvvətin ənkəfə." Möhkəm əyirdiyi, ipliyi sonradan qıran, təzədən açıb sökən qadın kimi olmayın. Və Allahu Teala buyurur: "Vələ tubtilu əmələkum." Əməllərinizi puç etməyin, əməllərinizi batil etməyin. Ramazan ayında çalışaraq ibadətlərlə başa vuran müminə vacibdir ki, çalışsın və çox diqqətli olsun Ramazanda etdiyi əməllərin puç olmasına, qəbul olmamasına və yaxud naqisləşməsinə səbəb olacaq hər hansıza bir əməli etməkdən çəkinsin. Ey Allahın qulları, görürsən ki, bəzi insanlar Ramazan ayında namazla, orucla, Quran oxumaqla, sədəqə verməklə, qohumluq əlaqələrini gücləndirməklə Allahu Teala'ya yaxınlaşır. Elə ki, Ramazan ayı qurtarır, Şəvvaldan 6 gün keçir, Allah qorusun, namazı tərk edir. Bu isə riddədir. Əməllər batil olur, Allah korusun. Necə ki Peygamber sallallahu aleyhi ve sellem buyurmuştur: "El ahdu lezi beynena ve beynehumus salah, femen terakaha fekad kefer." Bizimle onların arasındaki əhd, peyman namazdır. Kim namazı terk ederse küfür etmiştir. Ona göre çok dikkatli olmalıyıq, mühterem Müslümanlar.
Bizlerden çoxumuz Ramazan ayı bitenden sonra Şevval ayının girmesiyle insanların qeybətlərini edir, insanlara yalan danışır, insanlara zülm edirik ve bu əməllərin isə əcirlərinin savablarını silir. Möhtərəm müsəlmanlar, bir gün Peyğəmbər sallallahu aleyhi ve sellem sahabelerine belə buyurur: Ətədrunə mən il müflis? قالوا المفلس فينا من من لا درهم له ولا متاع. فقال النبي صلى الله عليه وسلم: المفلس من أمتي يأتي يوم القيامة بصلاة وصيام وصدقة، ويأتي وقد شتم هذا وقذف هذا وأكل مال هذا وسفك دم هذا وضرب هذا، فيعطى هذا من حسناته وهذا من حسناته، فإذا فنيت حسناته قبل أن يقضى ما عليه أخذ من خطاياهم فطرحت عليه ثم طرح في النار. Peygamber sallallahu aleyhi ve sellem bir gün sahabe-i kirama, Allah onlardan razı olsun, soruşur ki: bilirsiniz mi müflis olan, her şeyini itiren kimdir? Sahabeler Allah onlardan razı olsun, her şeyini onlar böyle cevap verdiler: her şeyini itiren, müflis olan insan malı pulu olmayan insandır. Peygamber sallallahu aleyhi ve sellem: ümmetimden müflis olan insan kıyamet günü namazla, orucla, zekatla gelir. Ancak buna söymüş, bunu tehkir etmiş, buna leke yakmış, bunun malını yemiş, bunun kanını akıtmış, buna vurmuş. Böyle olduğu halde onun yaxşı emelleri ondan götürürler, hak sahiblerine verirler. Eğer üzerinde olan haklar ödenmeden evvel yaxşı emelleri biterse, o zaman hak sahiblerinin günahlarından götürülerek buna yüklenir. Sonra da bu cehenneme atılar. Allah korusun. Ama üçüncü yön ise ticaretin mövsümünden sonra ticaretin devam edip etmeyeceği yönüdür ki mövsümden sonra bir diğer mövsüme kadar kazancın devamiyetli olması bakımındandır. Ve böylelikle her bir Ramazan ayında ibadetlerde çalışan mümine vacibdir ki Ramazandan sonra da bir diğer mövsüme kadar salih emellerinin devamiyetli olması için heris olsun, çalışsın. Sevimlimiz, imamımız, numune götürdüğümüz Peygamberimiz olan Muhammed sallallahu aleyhi ve sellem eğer bir emel ederdise onda sabit olardı, davamiyetli olardı. Peygamber sallallahu aleyhi ve sellem böyle buyurmuştur: Ehabbul a'mali ilallah edvamuha ve inqalla. Allahu Teala'ya en sevimli olan emeller az da olsa davamiyetli olanıdır diye buyurur. Ve Peygamber sallallahu aleyhi ve sellem böyle buyurmuştur: La tekun misle fulan, la tekun misle fulan. Subhanallah. Ma hal fulanin hadha allazi yanha an-nabiy sallallahu aleyhi ve sellem al-mu'min an yakuna ala halihi. La tekun misle fulan, kana yaqumu al-leyl fataraka qiyam al-leyl. Peygamber sallallahu aleyhi ve sellem böyle buyurmuştur: Fulan kes kimi olma, fulan kes kimi olma. Subhanallah. Çünkü Peygamber sallallahu aleyhi ve sellem ne için bizi fulan kesin halı üzerinde olmamamızı nehyetmiştir. Ve demiştir ki fulan kes kimi olma. Çünkü o insan gece namazlarını kılırdı, sonra ise gece namazlarını terk etti. Ve böylelikle ey Allah'ın kulları, bu qadağa her bir salih əməl üzerinde olan insana aiddir ki əsla o əməli tərk etməsin. Ey Allah'ın qulları, Ramazanda etdiyiniz əməllərdən Ramazandan sonra da özünüzə üzerinde davamiyyətli olmaq şərtilə gündəlik əməl edəcəyiniz bir pay ayırın. Özünüzə orucdan bir pay ayırın. Özünüzə qiyamdan, gecə namazından bir pay ayırın. Gündəlik Qur'an oxumaqdan özünüzə bir pay ayırın. Sədəqə verməkdən bir pay ayırın. Ramazanda etdiyin salih əməllər həyatında etdiyin sonuncu əməllər olmasın. Yəni salih əməllər sadəcə Ramazan ayında edilmir. Ramazanda da edilən salih əməllər gərək Ramazandan sonra da edilsin. Çünki Peyğəmbərimiz sallallahu aleyhi ve sellem buyurmuşdur:
فإن أحب الأعمال إلى الله أدوم أعمال إلى الله أدومها وإن قل. Peygamber sallallahu aleyhi ve sellem buyurmuştur. Allahu Teala'ya en sevimli olan ameller az da olsa devamiyetli olanıdır. Allah seni korusun. Çalış ki gelecek günlerde salih emellerle Allah'a emel eden kullardan olasan. Ey Allah'ın kulları, Ramazan ayının gündüzleri oruçlu, geceleri namazlı olurdunuz. Kalpleriniz Rabbinize karşı şükürlü, dilleriniz ise zikirli olurdu. Emelleriniz salih emelleri ahate edirdi. Nefsleriniz ise asilikleri terk edirdi. Ve bununla gördünüz ki hayatınız ve eviniz sakitçilik, sükunet ve rahatçılık içerisinde idi. Kalbiniz rahatçılık ve lezzet içerisindeydi. Bütün bunlar Ramazan ayındaydı. Bes Ramazan'dan sonra ne etmeye azmettiniz? Mühterem Müslümanlar, istemirsiniz mi ki hemşe ve her daim ele güzellikler içerisinde Rahman'a itaat içerisinde kalasınız ve Allah'ın seçilmiş destesinden olasınız? Yoksa sizler, Allah korusun, Allah sizden uzak etsin, şeytanın toruna düşüp Rahman'ın sevdiklerinden uzaklaşırsınız mı? Ey Allah'ın kulları, artık size hakikaten hakikat apaçık aydın olmuştur ki hakikaten güzel hayat, dünya rahatçılığı, hatta dünya lezzeti yalnız ve yalnız Allah'a itaatle elde edilir. Ve unutma ki ey Allah'ın kulu, sen Allah'a ibadet ve itaatle yakın olmağınla dünyanın cennetine nail olursan ve dünyadaki güzel hayata ve dünya nimetlerine nail olursan, eleyse ey Allah'ın kulları, Allah'tan hakkıyla korkun ve Allah'a itaat ve ibadet etmekle devamiyetli olun. Ey Allah'ın kulları, hakikaten Ramazan ayı müminler için bir medresedir ve o medresenin en mühim derslerinden biri odur ki mümin insan eğer iradesi güçlü olsa ve azimkarlığı doğru olsa haramları terk etmeye, hayırları ve yakşılıkları etmeye kadir olar. Bəs görmürsünüz mü ki, həqiqətən o vaxt ki Ramazan ayında müminin iradəsi güclənir və əzimkarlığı doğru olur, yayın istisində günün çox hissəsini oruclu olur. Bu vaxt bizim ölkəmizdə oruclu olduğumuz vaxt isə 15 saat idi. Bu vaxt başqa müsəlman ölkələrində bundan daha da çox idi. Belə isti havada müsəlmanların oruç tutması, nəfsini yeməkdən, içməkdən və şəhvətdən qoruması onun iradəsinin güclü, səhih və əzimkarlığının doğru olduğu üçündür. Görmürsünüzmü ki, ey Allahın qulları, bəzi müsəlman qardaşlarımız, hansı ki Allah-u Teala onları siqaret çəkməklə imtihan etmişdir. Allahdan istəyirəm ki, Allah ən qısa və tez zamanda onları bu bəladan qurtarsın. Görmürsünüzmü ki, onlardan biri Ramazan ayında gün çıxandan gün batana qədər özünü siqaret çəkməkdən qoruyur. 15 saat, bəlkə də daha çox bir vaxt siqaret çəkmir. Bəs bunu nə üçün edir? Bu boyda vaxt gözür, səbredir. Ey Allah'ın kulları, çünkü onun iradesi güçlü, sağlam ve azimkarlığı da doğru olduğu için ve buna göre de görürsen ki iftarını eden kimi sigaret çekmeye telaşır. Yaxşı, bunların arasındaki fark nededir? Azimkarlığın, doğruluğun ve iradenin güçlü olmasında. Ey Allah'ın kulları, nə badə və nəgah heç bir zaman demə ki, mən haramları tərk etməyə bacarmaram. Həqiqətən acizlik iradənin zəifliyindən irəli gəlir. Elə isə iradəni xeyirli işlər görməklə və haramları tərk etməklə gücləndir. Və ən əsası da buna görə Allahdan yardım dilə və acizlərdən olma. Ey Allah'ın kulları, artık Allah-u Teala sizin ömrünüzü uzadarak sizi Ramazan'dan sonraya çıkarttı. Eleyse o hayırlı müminlerden olun ki onların ömürleri hayırlı işler, salih emeller üzerinde uzanmıştır. Emelleri güzel olmuş, günahları bağışlanmıştır ve hiçbir zaman
ömrü uzun olup xeyirlərdən, salih əməllərdən uzaq düşənlərdən, məhrum olanlardan, münkər və haram üzərində israr edənlərdən olma. Həbibimiz və Peyğəmbərimiz sallallahu aleyhi və səlləm buyurmuşdur: İnnehu la yazidul mu'mine umruhu illa xeyra. Həqiqətən mümin insanın ömrü yalnız xeyir üzərində uzanar. Və Peyğəmbər sallallahu aleyhi və səlləmdən soruşulur: Eyyün nəsü xeyir? Fəqalə sallallahu aleyhi və səlləm: Mən talə umruhu və həsunə əməluh. Və suulə sallallahu aleyhi və səlləm: Eyyün nəsü şər? Qalə mən talə umruhu və səə əməluh. Peygamber sallallahu aleyhi ve sellem'den soruşulur: İnsanların en hayırlısı hansıdır? Peygamber sallallahu aleyhi ve sellem buyurur: Ömrü uzun olup emeli güzel olan insan. Sonra Peygamber sallallahu aleyhi ve sellem'den soruşulur: İnsanların en şerlisi hansıdır, kimdir? Peygamber sallallahu aleyhi ve sellem buyurur ki: Ömrü uzun olup emeli pis, çirkin olan insan. Allah bizi emeli, ömrü uzun olup əməli çirkin, pis olanlardan etməsin. Və möhtərəm müsəlmanlar, həqiqətən orucun kəramətli əcirləri və fəzilətləri vardır. Ola bilsin ki, siz onlar haqda Ramazan ayında xütbə və mövzələrdə eşitmişsiniz. Və həqiqətən bu əzəmətli əcir və fəzilətlər mömin insanı bir ömür boyu hər gün oruç tutmağa sövq edir. Amma il boyu hər gün gündəlik oruç tutmağı dinimiz bizə qadağan etmişdir. Lakin rauf və rahimli olan Rəbbimiz bizlərə az oruclarla il boyu oruç tutmuş kimi əcirləri müvəffəq etmişdir. Buna misal olaraq, müsəlmanın hər aydan 3 gün oruç tutması Ramazan ayında, ayı da daxil olmaqla Peyğəmbər sallallahu aleyhi ve sellem belə buyurmuşdur: Mən sama min kulli şəhrin fəlâfətə əyyəm kəne kəsiyamid dəhr. Kim hər aydan 3 gün oruç tutarsa o bir il oruç tutmuş kimidir. Və həmçinin Ramazandan sonra Şəvval ayından 6 gün orucu da misal çəkmək olar. Peyğəmbər sallallahu aleyhi ve sellem buyurmuşdur: Mən sama Ramazanə thümmə ətbəəhu sitten min şevval kâne kesiyâmid dehr. Kim Ramazan ayını tam surette oruç tutarsa, sonra ondan sonra 6 gün Şevval'dan oruç tutarsa o bir il oruç tutmuş kimidir. Artık Peygamber sallallahu aleyhi ve sellem bize bu orucun, yani Ramazan orucu, ondan sonra tutulan 6 orucun il boyu oruç kimi sayılmasını da beyan ederek haber vermiştir. Fəqalə sallallahu aleyhi ve sellem: Siyamu Ramazan bi aşərəti şuhur. Yani Ramazan ayında tutulan oruç 10 ayda tutulan oruç kimidir. Ve siyamu sitt bi şəhrəyn. Ve ondan sonra Şevval ayında tutulan 6 gün oruç ise 2 gün, 2 ay oruç tutmak kimidir. Fəzəkə savumu sənə. Ve Peygamber sallallahu aleyhi ve sellem hadisin ahirinde buyurur ki: Ve bütün bunlar bir il oruç tutulmuş kimidir. Yaxşı, baxaq görək nə üçün Peyğəmbər sallallahu aleyhi ve sellem Şəvval ayında orucu tutmağı xüsusiləşdirmiş, Şəvval ayından 6 gün orucu tutmağı xüsusiləşdirmişdir. Ey Allahın qulları, əgər bunun haqda dərindən düşünürsəniz, görərsiniz ki, bu 6 gün hər ayın 6 gününə şamil edilə bilər. Bu istəyir Şəvval olsun, istər Zilqadə, istər Məhərrəm, istər Səfər ayları olsun. Və burada bir sual meydana çıxır. İnsan gərək o sualı özünə versin. Nə üçün Peyğəmbər sallallahu aleyhi və səlləm başqa ayları deyil də yalnız Şəvval ayını bu əzəmətli savabla zikr etmişdir? Həqiqətən Peyğəmbər sallallahu aleyhi və səlləm la yantiqu anil hava in huwa illa vahyun yuha. Peyğəmbər mi Allah Teala buyurduğu kimi Peyğəmbər havadan danışmaz, ona vəhiy olunandan başqa. Və buna görə də möhtərəm müsəlmanlar, əgər belədirsə, demək Şəvval ayında tutulan orucların başqa aylara nisbətən xüsusi özəllikləri vardır və buna heç bir şək yoxdur ki, elədir. Sələf alimlərimizdən olan mühəqqiqlər bu özəllikləri bəyan etmişlər. Bunlardan birincisi, Şəvval ayı Ramazan ayının qoruyucusudur və bilinən budur ki, həqiqətən qoruyucu əslinin fəzilətindən pay götürür. Yəni Şəvval ayında tutulan oruca Ramazan ayının orucunun fəzilətindən pay vardır və bu fəzilət də başqa aylarda yoxdur.
Ve bu özelliklerin ikincisi, bu özelliklerden ikincisi hakikaten Şevval orucu, Ramazan orucunun ratibesi kimidir? Ve hemçinin bu özelliklerin üçüncüsü hakikaten Şevval orucu, Ramazan orucunun tamamlayıcısı, kamilleştiricisidir. Çünkü ola bilər ki mümin insan farz orucunu orucunda nagislik etsin ve o nafile orucuyla kamilleşsin. Mümin insan heris olmalıdır ki Ramazan orucu kamil olsun ve buna olsun diye buna göre de Şevval orucularına can atmalı ve Şevval ayından oruç tutmalıdır ki Ramazan orucu kamil tam olsun. Ve hemçinin bu özelliklerinden biri de odur ki hakikaten Şevval ayında oruç tutmağa can atmak müminin Allah için oruç tutmağı sevmesine delildir. Ve o orucu sevir. Artık o aslında bir ay kamil şekilde oruç tuttu. Ve bununla yanaşı Şevval ayından da 6 gün oruç tutmağa telesir ve can atır. Ve bu da onun imanının güvvetli olmasına, orucu sevmesine ve Allah için oruç tutmasına delildir. Mühterem Müslümanlar, Şevval ayından 6 gün oruç tutmağa telesin. Şevval ayından 6 gün oruç tutmağa heris olun. Yaxşı, Şevval ayından tutulan oruç dalbadal mı tutulmalıdır, ardıcıllıqla mı tutulmalıdır? Ümumən bu fəzilət Şevval ayından 6 gün oruç tutana hasil olur. İstəyir o Şevval orucunu ardıcıl dalbadal ardıcıllıqla tutsun, istəyir onu 6 günü Şevval ayı boyunca tutsun. Baxmayaraq əfsər olan xeyirlərə tələsmək baxımından insana əfsər olan odur ki, onu dalbadal ardıcıl tutsun. Amma kim də ki onu Şevval ayı boyunca tutarsa, ona vəd olunan savab vardır inşallah. Elə isə kimin Ramazan ayından qəzası varsa, o qəzanı etmədən öncə Şevval orucunu tuta bilərmi? Fəqihlərimiz istəyir qədimdə, istəyir indiki zamanda ixtilaf etmişlər ki, kimin Ramazan ayından qəzası varsa və Şevvaldan 6 gün oruç tutarsa, o insan bu vəd olunmuş savaba nail olurmu? Şeyx cavab verir, mənim nəzərimcə ən doğru olanı odur ki, və ən doğrusunu bilən Allahdır təbii ki, Şevvaldan 6 gün oruç tutmaq Ramazan orucunu tam kamil surətdə tutan insana aiddir. Çünki Peyğəmbər sallallahu aleyhi ve sellem buyurmuşdur, Mən samə Ramazanə, kim Ramazan orucunu tutarsa, Sümme etbəəhu sitten min Şevval, sonra ondan sonra Şevval ayından 6 gün oruç tutarsa, kâne kesiyâmi dehr, o bir il oruç tutmuş kimidir. Ona göre de ey Allah'ın kulları, eğer üzerinde Ramazan'dan kalma gazaların varsa, onu tez bir vakti eda etmeye, ödemeye teles. Şevval ayı çıkmadan önce Şevval'dan 6 gün oruca da orucu da tutabilesen. Belə isə belə bir sual çıxır. Mümin insan Şevval ayında tuttuğu bir orucu, bir orucda iki niyeti bir arada edə bilərmi? Yəni, Şevval ayında tuttuğu oruca həm qaza niyetiyle, həm də Şevval orucu niyetiyle tuta bilərmi? Cevab odur ki, yox, elə etmək olmaz. Çünki qaza vacibi fərzdir. Və fərz orucunun da iki niyeti birləşdirmək və fərz orucunda da iki niyeti birləşdirmək olmaz. Və buna görə də qəza orucundan başlayır, insan qəza orucunu tutmağa başlayır, onu əda etdikdən sonra ardınca Şevvaldan 6 gün orucu tutur. Ona görə mühtərəm müsəlmanlar, Şevval ayı çıxmadan öncə kimin qəzaları varsa həm qəzalarını tutsun, əda etsin, həm də Şevval orucunu tutmağa həris olsun. Allah-u Teala'dan istəyirəm ki, Allah-u Teala bizləri eşidib faydalananlardan etsin. Allah-u Teala bizi danışdığımız sözdə və etmiş olduğumuz əməllərdə ixlaslı və Peyğəmbər sallallahu aleyhi və səlləmin sünnəsinə bağlanan qullarından etsin. Allah-u Teala bizləri Ramazan ayından əcirlərlə bağışlanmış halda, savabları əldə etmiş halda, günahlardan bağışlanmış halda çıxan qullarından etsin. Və bizləri cəhənnəmdən qurtulub cənnətini qazanan qullarından etsin. Allah-u Teala bizləri dilimizi zikirli və daima şükürlü etsin. Allah-u Teala bizi özünün sevib razı qaldığı qullarından etsin.
Allah-u Teala bizlerin ömrümüzü özüne ibadet ve itaatte uzatsın. Ve Allah-u Teala bizleri bütün etmiş olduğumuz bu emelleri kabul olan emellerden etsin. Ve bizleri sorgu sualsız öz rahmetiyle sevdiklerimizle beraber azapsız hesapsız Firdevs cennetine giren dahil olan kullarından etsin. Vallahu Teala a'la ve a'lem ve sallallahu ala nebiyyina ve sellem. İhlasla.com saytı tarafından takdim olundu.